Dövlət Turizm Agentliyi və Azərbaycan Turizm Bürosunun təşkilatçılığı ilə ölkəmizin sərgidə Heydər Əliyev Beynəlxalq Hava Limanı, Azərbaycan Hava Yolları, Bakı Konqres Mərkəzi, Silkway Travel, Flame Travel, His, China Travel və Turizm AS şirkətləri təmsil edirlər. Azərbaycanın ilk dəfə rəsmi olaraq təmsil olunduğu sərgidə Çin bazarı üçün ölkəmizin turizm potensialı ilə yanaşı yeni turizm məhsulları da təqdim olunur. ITB China, Çinin səyahət sənayesinə yönələn beynəlxalq sərgi olaraq dünya turizm sənayesinin çoxsaylı iştirakçılarını bir araya toplayaraq, ölkələrə turizm imkanlarını Çin bazarına nümayiş etdirmək imkanı tanıyır. 84 ölkədən 800-dən çox şirkətin iştirak etdiyi sərgidə turizm sahəsində tətbiq oluna biləcək ən son innovasiya və informasiya texnologiyaları da təqdim edilir. Qeyd edək ki, 2018-ci ilin dekabrından etibarən Çində fəaliyyət göstərən rəsmi turizm nümayəndəliyi tərəfindən Pekin, Şanxay və Guangzhou kimi əsas böyük şəhərlərdə Azərbaycanın turizm potensialının tanıdılması üzrə aktiv iş aparılır. Cari ilin yanvar ayında Azərbaycan Turizm Bürosu, Azərbaycan Hava Yolları və Çin Xalq Respublikasının aparıcı turizm şirkəti olan Eti Holdings arasında üçtərəfli anlaşma memorandumu, sərgidə iştirak edən Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengschmidt bildirib ki, Çin ölkəmizə turistlərin cəlb edilməsi üçün əsas prioritet bazarlardan biridir. O qeyd edib ki, aprel ayında Prezident İlham Əliyevin Çində keçirilən Bir Kəmər, Bir Yol beynəlxalq forumunda iştirakı ikitərəfli əlaqələrin inkişaf tempindən və gələcək perspektivlərdən xəbər verir. Həmçinin Dövlət Turizm Agentliyi və Çin Xalq Respublikası Mədəniyyət və Turizm Nazirliyi arasında imzalanan anlaşma memorandumu turizm əlaqələrinin intensivləşdirilməsi istiqamətində atılan mühüm addımlardandır. Zengschmidt bildirib ki, Azərbaycanın yeni turizm strategiyasına uyğun olaraq hədəf ölkələrindən biri seçilən Çinin əsas şəhərlərində marketinq və təbliğat işləri aparılır və ITB China sərgisində iştirak bu prosesin tərkib hissəsidir. İlin ilk 4 ay ərzində keçən illə müqayisədə çinli turistlərin sayında 50% artım müşahidə olunub. İnanırıq ki, ilin sonuna dək bu rəqəmlər daha da artacaq, deyə baş icraçı direktor əlavə edib.